Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri bax Binə qəsəbəsində sizlərə öz gözəlliyini çöldən bəlli eləyən super bir qiymətə 85 minə belə bir gözəl evimizin çəkilişinə gəlmişik. Dəyərli izləyicilər, həyətinə rahat bir şəkildə 3 dənə, 4 dənə maşın girər, jalüz qapıları var. Gördüyünüz kimi gül çiçək əkmək üçün belə yeri var, hətta gülü çiçəyi də belə var. Evdəki mükəmməl bir evdir. Evin içinə girəcəm. Axıra qədər izləmənizi tövsiyə edirəm. Yəni 2 dəqiqəlik videodur da bu dəyərli dostlarım. Evimizin bax belə bir giriş hissəsi var, otaq hissələri var alt hissədən. Gördüyünüz kimi remont eləyib otaqlara da ayıra bilərsiniz. Hamısının altında xodları var dəyərli izləyicilər. Bax bura elə bir ki birinci mərtəbə, istəsən düzəlt elə otaq. Tavan da hündürdür. Bura bir. Qalxırıq evimizin özünə. Burada kombi yerimiz var. Burada rahat nə mi? 3 dənə maşın girər. 3 dənə də həyətə 6 dənə maşınlıq elə bir həyətdir da. Evimizin bax belə bir böyür hissəsi, arxa hissəsinə keçmək olur. Yerdən hündürdür dostlar. Çox səliqəli bir yerdədir. Yəni bax belə bir ev demək olar ki, yoxdur. Ətraf qolum qonşudur, yaşayışdır. Ayaqqabılarımızı çıxardaq dostlar, çünki yer tərtəmizdir. Ya Allahın adı. Keçən evimizin içinə. Bax, evimizin belə bir geniş, iri zal mı deyim, koridor mu deyim, nə deyim buna? Vallahi zal kimi istifadə edə biləcəyiniz geniş iri bir koridor. İçəri girdim, qayaqdım, elə bildim zaldır, amma koridordur. Zal kimi istifadə edə bilərsiniz vallahi. Sonra evimizin belə bir sizlə birincidir deyirəm, yataq otağı aboylanıb, təmiz. Superdir. Ev təmiz aboylanıbdır. Sonra bura evimizin o zalı. Hə, bunu bu başqa məsələ. Dostlar, bu zal geniş, kulturni, geniş iri bir zaldır da, yəni futbol meydançasıdır. Zal yox, futbol meydançasıdır. İri bir zalı. Dedim də bu koridoru bu boydadır, zalı görünədir. Maşallah, otaq sayı çoxdur. Bura bir otağı, dostlar. Sonra bura digər yataq otağı. Lüstrlar nə qədər var bura. O, qəşəng. Sanitar qovşağı özü super yığılıbdır. Çox qəşəng. Sonra bura evimizin mətbəxi, dostlar. Geniş iri mətbəxdir. Real alıcılar tələsin. 051 558 08 28 055 570 96.